qarışıb. İnsanlar bir-birinə nifrət etdiyi kimi heyvanlar da, xüsusən canavarlar qisas almağı bacarır. Kimin kimdən nümunə götürdüyünü isə demək bir qədər. Nəsirov, Neftçala rayonunun Xəzər kənd ərazisində yerləşən qışlaqda heyvanlara hücum edən canavarı boğaraq öldürüb. Əllərindən xəsarət alan Ramik Nəsirov deyir ki, gecə saat 4 radələrində atasının qışqırığını eşidib. Dərhal pəncərədən atılan Ramik əvvəlcə iti səsləyib. Canavar itin ona doğru hərəkət etdiyini görən zaman qoyunlardan əl çəkib Ramikin üzərinə atılıb. Cummağı ilə gəldi, əlimi belə bastım, belə qabağa tutdu. Sonra onun boynunu tutdum, vurdum, yıxdım yerə. Dedim ki, əlimi bastım ağzına, qov ki, hərəkət eləyə bilməsin də, əlimi qıracaq. Gördüm, ayaq üstə gələn şey deyil bu, cəhddir. Yıxdım yerə, sonra əlimi bastım ağzına. Gördüm, barmağımı qırmaq istəyir. Qıramam etdim, bursa əlimi də belə dizəyimi yavaş-yavaş bastım ağzına. Ondan sonra bunu çeynədi. Dərhal oğlunun köməyinə yetişən Qurban Nəsirov deyir ki, o hadisə yerinə çatanda artıq canavar canını tapşırırdı. Amma bununla belə yırtıcı Qurban kişinin də əlini zədələyib. Təsərrüfat sahibi deyir ki, hadisədən bir neçə gün əvvəl həyətyanı sahəsində bir neçə canavarın gəzişdiyinin şahid olub. Bu canavarlar gəlmişdi bu kəndə, bura. Bir dənə qulağı yeyib getmişdilər, evin qabağında, evlərin qabağında. Üçüncü gün elə bir ürəyimə danmışdı ki, bu gecə bura gələcək. Nəsə işıqlar sönmüşdü. Gördüm, bəkdən fırır. Elə bir iti nəsə zingirlədi, vurdular iti. O da başa düşdüm ki, burada canavar zad olar. Uşağı qışqırdım, uşaq həmişə pəncərənin qabağında yatır. Uşağı qışqırdım, dedim, çölə bax günü görünür. Bunu pəncərənin açmağı ilə özünü bura tullamağa bir oldu. Hadisədən dərhal sonra Ramik Həsənov xəstəxanaya çatdırılıb və ona quduzlaşma əleyhinə iynə vurulub. Hazırda isə onun vəziyyəti yaxşıdır. Öldürülmüş canavara gəldikdə... Elnurə Fərhad qızın və hücum edən canavarla əlbəyaxa çıxaraq uzun mübarizədən sonra yırtıcı heyvanı boğaraq öldürür. Neftçalanın ən ucqar kəndlərindən olan Xəzər kənddə sakinlərin əsas məşğuliyyəti heyvandarlıqdır. Heyvan saxlamaq isə bu gün kənddə sözün qarşılarına çıxan malqaranı, qoyunu parçalayırlar. Yerli sakinlərin dediyinə görə son günlər ondan artıq qoyun və iki baş uzunqulaq canavarların qurbanına çevrilib. İndi gördüyünüz bu canavar isə nəfsinin qurbanıdır. Kənd sakini 26 yaşlı Ramik Nəsirov canavardan güclü çıxıb və onu boğaraq öldürüb. Hadisə belə baş verib. Gecə saat 4 radələrində Ramik Nəsirov həyətdəki itin səsinə ayılıb. Qoyunlara canavarın hücum etdiyini görən Raqib yatdığı otağın pəncərəsinə həyətə tullanıb. Canavarla əsl ölüm-dirim savaşı başlayıb. Əl qolu qan içində olsa da Raqib canavara qalib gələ bilib. Onu boğaraq öldürüb. Qayıtdı üstümə, başladı it kimi. Gətir məni tutsun da. Gördüm, gəldim. Tırmaşacaq da məni yiyəcək. Mən də əlimi atdım qabağa. Əlimi apardım ağzına. Gördü ki, barmağımı gördüm qırır da. Hoşum. Ayaq üstə qalsa qıracaq. Əlimi də qıracaq, barmağımı da çıxıb gedəcək. Gördüm, barmağımı qırmaz. Əlimi aparatını soxdum ağzına. Bu ağzı açılaq istəyir dişləsin. Əlimi biraz sıxdım köydə bir şey. Bura açıldı, dişlə bilmədi. Əlimi biraz soxdum ağzına. Bir şey dəbərə bilmədi. Xatırladaq ki, ev sahibləri yetişənə qədər canavar iki qoyunu və həyətdəki iti yaralaya bilib. Mən gördüm, uşaq pəncərədən tullandı, dedi canavar girib qoyuna. Mən dalında əl fənəri vardı, işim vardı. Əl elədim, gördüm bu canavar iki ayağı üstə qalxdı, güldü buna. Ona gülməklə gördüm, bu sıxdı onu qolun. Qolun verdi ağzına, bu canavarın başında tutur, sıxdı, vurdu, küpluqda ilə vurdu canavarı gəldi. Yaxan kimi baxsın bu başına, dedim buraxma, mən də gəlim kimi. Mən də tullandım orada, gəldi iki nəfər, mən də biraz kömək elədim ona, əsas işi o gibi. Sonra çağırdı, dedi, inanmırdı ya bu ölüb. Dedi, baltanı gətirib, bir dənə də təpəsinə baltanı küpündən vurdu ki, inanak ki, təmiz ölsün. Dedi, yürür bir qədər. Sizin özünü xəsər yetirmək ki? Mən də balaca... Əli Nəsirovlara quduzluğa qarşı vaksin vurulub. Onlar 40 gün ərzində sistematik şəkildə həkim nəzarətində olacaqlar. Rayon Baytarlıq şöbəsindən isə bildirirlər ki, ölən canavarın başı Bakıya laboratoriyaya göndəriləcək. Canavarın quduz olub-olmaması da məhz bundan sonra müəyyənləşəcək. Hələlik isə kənd sakinləri üçün canavar məsxərə obyektidir. Təkcə ölüsü yox, elə dirisinin də qurd ürəyi yeyən oğullar üçün qorxusu yoxdur. Ləman Ləşrəf qızı Ələddin Əzimov, İlqar Mustafayev, Aynes. 4 olardı, 5 yaşlarında sarmışıq orada. Halil doktor vardı, Neftçalaya apardı, oradan gəldi. İğnəzad vurdular, sarıyıblar, yaralazadı. Yenə də sabahı birisi yenə də getməlidir ora, iğnə vurmalıdır.
Hadisə zamanı canavar 2 qoyunla yanaşı Ramiqin əllərini, hətta atasının da əlini yüngül yaralayır. Quduzluğa qarşı Ramiqə ilk tibbi yardım göstərilir. Canavarın quduz olub-olmaması baytarlıq laboratoriyasında müayinə edildikdən sonra məlum olacaq. Kənd sakinlərinin dediyinə görə son bir ayda canavarlar ondan çox qoyun quzunu 2 ulağı parçalayıb. Ayçan Qurbanova, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Space. Onlar artıq hər axşam biricə oturub sabaha plan cızırlar. Fikirləşirlər ki, görürsən yenə də canavarla rastlaşacaqlarsa və belə olarsa Ramik kimi davranmaq nə dərəcədə düzgün olar. Quduzluq yayıldığı üçün hamı ehtiyat edir. Ramik demişkən o artıq müalicəsini tam başa vurub. Qışlaqda qohumlarının yanındadır. Təzə təndirdən çıxan çörəkdən yeyir, hətta dostları, yəni çoban itlərinə də verir. Baş verən olaylardan sonra itlər Ramiki tək buraxmır. Hara getsə onu müşahidə edirlər. Canavar ortaya çıxsa, bu dəfə 3 dost canavara birgə həmlə yetirəcək. Gördüyünüz kimi şükür Allaha indi yaxşıyam. Həkimlər mənə vaksini vaxtında vurmuşdular. İndi özümü yaxşı hiss edirəm hazırda. Yaralarım gördüyünüz kimi indi hal-hazırda sağalır. Yaxşı. Biraz qolumda dərin yaralar olduğuna görə o da bitişir, az qalır. Narahatçılıq qalır, çünki hər gün canavarların hücumu mümkündür. Artıq bir neçə bölgə üzrə yırtıcı heyvanların, xüsusilə də canavarların insanlara hücumunun qarşısını almaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi yerli idarələrə xüsusi tapşırıqlar verib. Təşkil olunacaq qruplara Baytarlıq İdarəsi və təcrübəli ovçular da daxildir. Hər hansı bir heyvanı bir güllə ilə məhv etmək mümkündür. Əslində bu yırtıcıların ovlanması beynəlxalq konvensiyalarla qadağan olunub, lakin istisna hallarda müəyyən tədbirlərin görülməsi vacib sayılır. Ovçular cəmiyyətində isə deyirlər ki, canavarı ovlamaq da hər hansı bir ovçunun artıq maraq dairəsində deyil. Çünki heyvanın özü və dərisi heç nəyə yaramır. Simvoldur. Özündən qat-qat böyük heyvanı ovlaya bilirsə, deməli o qoçaqdır. Canavar həm də ailə canlıdır. Bütün sürü bir nəslin qayğısına qalır.